Millet o almalar içi qaytarırlar, o meyveler içi qaytarırlar. Bu indi bu almanı biz təmiz yumuşuq. Yaxşı, indi biz sırf bunu məsrəf eləyək. Vəli bilmirik ki, o sunu mu ki vuruplar bunun üstüne Pakistan, o birisi dövlət, Rusiya, Ərağazan, Afganistanazan bizim meyvelerimizi, yer almalarımızı, her nemlerimizi qaytarırlar. İndi siz bunu yiyipsiz, biz təmizdir de, baxın. Baxın. Bax. Bu ağzından hamısı davadır. Baxın göy nə qədər dava yiyirik biz. Baxın. Ey millet, baxın Behtaşlı İran'a baxın. Yemeyin bu meyveleri. Hamınız öleceksiniz. Tamamı bimaristanlar dolu adamdır. Baxın vəziyyətə. Baxın vəziyyətə. Baxın. Baxın. Tamamı almalar, tamamı meyveler şeyisiz, tamam kışlarıyız ağırır, bədəniyiz ağırır, bədənləriyiz düz demir. Baxın fərşin üstünə göynə vəzə düşdü.